Bayramınız mübarək olsun. Hər birinizin ailəsində bol ruzi, sağlam həyat. Əsas odur ki, bu il bir neçə il ki görürsünüz ki, sağlamlıqdan hər kəs, yəni hər kəsin ailəsində bu COVID xəstəliyi var. Allah Taala hər kəsin evinə o qədər sağlam ruzi, sağlam can yetirsin ki, yəni bu ruzi yetirsin ki, heç kimin demək olar ki, xəstəliyə başı qarışmasın. Xəstəliyi Allah Taala bu xalqımızın üzərinə, bütün müsəlmanların üzərinə tamamilə uzaq eləsin. Onun üçün də ən birinci növbədə hər bir ailəyə can sağlığı, uzun ömür, sonra da bol ruzi arz edirəm. Bayramınız mübarək olsun.